Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində, deməli, Zülfü Hacıyev küçəsində 2 mərtəbəli binanın ikinci mərtəbəsində iki böyük otağı, eyni zamanda iki kiçik otağı olan, bax belə qarşıda gördüyünüz belə bir mənzil satılır. Qiyməti 40 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bax, bu otaqların ölçüsü deməli ikisi 3-ün 3-ədir, ikisi 4-ün 4-ədir. Hal-hazırda 3-ün 3 olan otaqları görürsünüz. Onu da deyim ki, yəni bu mənzilin polu çox əla və yüksək deməli formadadır. Yəni sovet materialdır. Bax, polun hamısı bu cür möhkəm materialdır. Bura isə ikinci otaqdır. Bu otağın da ölçüsü 3-ün 3-ədir. Sənədi çıxarışdır. Asan xidmətdə alqı-satqı edən sənəddir. Deməli bu binalar Gəncə dəmir yol vağzalından Sovxoz Nizamiyə getdikdə yolun solunda olan binaların birində yerləşir bu mənzil. Bura isə deməli hamamıdır. Hamamı 3-ün 3-ədir. 3 tonluq su bakı var. İndi isə mən sizə deməli zalını göstərirəm. Zalın uzunluğu hardasa 7 metr, eni isə 3 metrdən çoxdur. Bax bu cürdür. Çox yaxınlıqda 20 və 32 nömrəli orta məktəblər yerləşir. Bura isə 3-cü otaqdır, 4-ün 4-ə olan otaqdır. Bax, təmirini eyni zamanda böyük otağı görürsünüz. İndi isə deməli 4-cü otağa keçirəm. Çox yaxınlıqdan 2, 4 və 9-a nömrəli marşrutlar işləyir. Bax, bura deməli həmin pilləkəndir. Yəni bu pilləkən ilə çıxırlar mənzilə. Bura isə 4-cü otaqdır. 4-cü otağın da ölçüsü 4-ün 4-ədir. Qiyməti belə bir mənzilin 40 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.